поливать хотел на все эти подписи. 8 noyabr Azərbaycanda Zəfər günü qeyd edilir. İrəvanda isə ermənilər etiraz aksiyası keçirir. Özü də nasist Qaragen Nijdenin heykəli qarşısında. İrəvanın mərkəzində keçirilən aksiya "Biz 10 noyabr üç tərəfli qeyri-qanuni bəyanatı rədd edirik" şüarı ilə təşkil olunub. Aksiya zamanı qeyd edilib ki, 27 siyasi və qeyri-hökumət təşkilatı bəyanatla çıxış edəcək və Nikol Paşinyana qarşı cinayət işinin başlanması tələbi ilə Ermənistan Baş Prokurorluğuna ərizə təqdim edəcək. Aksiya zamanı Azərbaycan, Rusiya və Ermənistan liderləri arasında video formatda keçiriləcək görüşə də etiraz edilib. Aksiya iştirakçıları prokurorluğa ərizə, Minsk qrupunun həmsədr ölkələrinin səfirliklərinə isə məktublar təqdim edəcəklərini bildiriblər. Etirazçılar Yerablur hərbi panteonuna yürüş edəcəklərini, axşam isə Respublika meydanında şam yandıracaqlarını deyiblər.